SOCAR və Maire Tecnimont qrup yeni nəsillə emal qurğuları barədə sazişlər imzalayıblar. İmzalanmış sazişlər çərçivəsində Heydər Əliyev adına Neft Emal Zavodunda Avro 5 standartına uyğun benzin istehsalı üçün lazım olan 3 yeni emal qurğusunun quraşdırılması nəzərdə tutulur. İmzalanma mərasimində SOCAR-ın prezidenti Rəvnək Abdullayev İtaliya Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfəri Ağustos Massari, Maire Tecnimont qrupunun idarəetiminin sədri və əsas səhmdarı Fabrizio Di Amato və qrupun baş icraçı direktoru Pier Roberto Fulgiero və şirkətlərin digər rəhbər şəxsləri iştirak edib. SOCAR-ın prezidenti Övünq Abdullayev qeyd edib ki, SOCAR-ın Heydər Əliyev adına Neft-əmali zavodu Cənubi Qafqaz regionunda yeganə neft-əmali kompleksi kimi böyük rol oynayır. Neft-əmali zavodunun yenidən qurulması dizelinınajının və benzinin keyfiyyətini əhəmiyyətli dərəcədə yaxşılaşdıraraq Avropa 5 standartına uyğunlaşdıracaq. Mareye Technomontun baş icraçı direktoru Pier Roberto Folgioris edib ki, texnoloji təcrübəmizi bir daha Socar kimi tarixi və nüfuzlu bir sifarişçinin xidmətinə təqdim etməkdən və bununla da Azərbaycanın downstream dəyər zəncirində daha böyük bir dəyər yaradılmasına yönəlmiş uzunmüddətli uğurlu əməkdaşlığımızı möhkəmləndirməkdən şərəf duyuruq. Gecədəki ümumi dəyəri təxminən 160 milyon Amerika Birləşmiş Ştatları dolları olan yeni sazişlər üzrə işlərin müvafiq olaraq 33 və 26 ay ərzində başa çatacağı gözlənilir.